Azərbaycan Fransaya nota verib. Fransanın Azərbaycandakı səfiri Zakari Gross Xarici İşlər Nazirliyinə çağrılıb. Görüşdə Fransa Senatı tərəfindən Dırnaqarası Dağlı Qarabağ Respublikasının tanınması zərurəti adlı qətnamənin qəbul edilməsi ilə əlaqədar Azərbaycan Xarici İşlər Nazirliyinin etiraz notası səfirə təqdim edilib. Beynəlxalq hüququn norma və prinsipləri, BMT nizamnaməsi, Helsinki yekun aktı, BMT Təhlükəsizlik Şurasının 1993-cü il saylı müvafiq qətnamələrinə zidd olan senatın bu qətnaməsi ilə bağlı qəti etiraz Fransa səfirinin diqqətinə çatdırılıb. Fransa səfiri Azərbaycanın mövqeyinin Parisin diqqətinə çatdırılacağını bildirib.